Rusya Federasyası'nın BMT'den şey daimi nümayendesinin birinci muavini Dmitri Polyanski, Ağustos'un 16'sında BMT Tərkişəsi Şurasının Qarabağdakı humanitar vəziyyətlə bağlı fövqəladə iclası zamanı deyib ki, iyulun 25-də Moskvada Rusiya, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında danışıqlar zamanı real kompromis həll yolları təklif edilib və bu nəzərə alınıb. Onun alternativ yol haqqında danışması isə diqqəti cəlb edir. Belə ki, Polyanski mülki və qeyri-hərbi malların daşınması üçün Ağdam və Laçın vasitəsilə paralel dəhlizlərin açılmasını vurğulayıb. Rusiyanın BMT-dəki bu açıqlaması isə Azərbaycanın marağına tam uyğundur. Bəs Moskvanın BMT-dəki bu gözlənilməz gedişi nə ilə izah oluna bilər? Söylənən fikirlərlə bağlı Demokratik Dəyişim Partiyasının sədri Əli Mustafa başı xəbərə bildirib ki, BMT-də Rusiyanın nümayəndəsinin bu açıqlamasının səbəbi bəllidir. Əvvəla bu onunla bağlıdır ki, Rusiya Qarabağla bağlı məsələlərin beynəlxalq və BMT müstəvisinə çıxmasında çox da maraqlı deyil. Rusiya münaqişənin daha çox öz nəzarətində qalmasını və uzanmasını istəyir. Ona görə də Ermənistanın təklifini, məsələni BMT müstəvisinə çıxarmasını məmnunluqla qarşılamayıb. Dolayı yolda da sanki Azərbaycana dəstək verib. Digər tərəfdən isə Rusiya anlayır ki, dünyanın daha çox qəbul etdiyi realist siyasət deyilən bir düşüncə var. Bu qavrayışla bağlı Azərbaycan tərəfinin tələbləri haqlıdır. Azərbaycan ərazi bütövlüyü çərçivəsində qonşu dövlətlərlə, o cümlədən Ermənistanla da münasibətləri nizamlamaq istəyir. Konkret olaraq Azərbaycan ərazisinə daxil olan yüklərin hardan gəlib necə getməsinin qərarını da özü vermək istəyir və burada haqlıdır. Azərbaycanın ərazi bütövlüyü, sərhəd toxunulmazlığı kimi prinsipləri irəli sürərək belə iddiada olması doğrudur. Rusiya da bunu anlayır və digər tərəfdən Azərbaycanın mövqelərinin daha güclü olduğunu da başa düşür. Yəqin ki, Paşinyan hakimiyyətinə olan münasibətin də burada rolu var. Xüsusilə Qərb ölkələrinin BMT-də Ermənistanı dəstəkləməsi Rusiyanın avtomatik olaraq Qərbə qarşı səngərdə yer almasına şərtləndirir. Yəni, bütün bunların hamısı həm də bir prosesdir, oyundur. Məsələ uzanmalıdır, çünki tez çözüləndə onlara xeyir vermir. Beynəlxalq güclərin də marağındadır ki, bu proses daimi prosesə çevrilsin və münaqişə üzərindən də onlar regionda öz maraqlarını təmin edə bilsinlər.